Daxili İşlər Nazirliyi və Abşeron rayon polis idarəsi birgə məlumat yayıb. Məlumatda deyilir. Xırdalan şəhər ərazisində yerləşən mənzillərdən birində iki şəxsin ölməsi barədə rayon prokurorluğuna az öncə məlumat verilib. Araşdırma zamanı 1962-ci il təvəllüdlü Xəlifə Sərkərovun birgə yaşadıqları mənzildə arvadı 1967-ci il təvəllüdlü Gülnarə Sərkərovaya ov tüfəngi ilə atəş açaraq onu qəsdən öldürməsi, daha sonra isə eyni silahla özünü atəş açaraq intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Baş vermiş faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 125-ci özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi açılıb, istintaq davam etdirilir. Əlavə məlumatlar veriləcək.